Alkışlarınıza göre teşekkür ederim. Merhaba alkışlarınızı. Bizim bu meslekimizin prorektörü Uğur Akköle bir sehneye davet edelim. Buyurun. Çok örnekli muallim muallimeler, aziz abiturientler, hamınızı salamlayıram. Hamınıza hoş gelmişsiniz diyeyim. Kafkas Üniversitesi'nin 2500'e yakın talebesi var. Ama ben bu zalı bu kadar çok talebeyle takiple beraber birinci defa duyuyorum. Bizim her gün konaklarımız olur. Ama sizin kadar çok çok konağı, sizin kadar hep beraber gelen konağı birinci defa duyuyoruz. Bunun için de çok şadık. Teşekkür ederim. Ayakta olanlar bağışlasınlar. Ona göre ki bir anlaşmazlık. 300-400 sayısında bir anlaşmazlık. Talebelerin bir listesinin ayakta kalması, bir listesinin de ikinci nevbeye gelmesine sebep oldu. Mühim bir mevzu. Mühim mevzu, insanlar karar verirken datik olmak durumunda. Böyle bir problem bir saat içerisinde, bir buçuk, iki saat içerisinde hallolabilir. Fakat sizin önünüzde buraya gelmenize sebep olan şeylerden birisi de hususiyle talebe kabulü yüzde devlet komisyasının imtihanında muvaffak olmak ve ondan sonra da sizin belki burada şakit kimi oturanların büyük bir hissesi bundan birkaç ay sonra artık talebe kimi oturacaklar. Talebe adını kazanabilmek ve sonra İnşallah herkes istediği üniversitelere dahil olur. Azerbaycan'ın hangi üniversite olursa olsun, hangi meslek, hangi ihtisas olursa olsun, o meslek ve ihtisas seçimiyle bağlı danışmak. Biz buna göre bunu teşkil edelim ki, bu abituriyentler hususuyla imtihan öncesi hazırlıklarda nelere dikkat getirmeliler ve bu mevzuda karar verirken hangi hususiyetlere daha çok ehemmiyet vermeliler. Biz elbette ki muallimler olarak sizlerin ata analarınızla, sizin ata ananız, yakınlarınız olarak hanının en güzel yerlere tahsil almasını isteyelim. Sizler inşallah en iyi yerlere tahsil alırsınız. Hem özünüze, hem ailenize, kohumlarınıza, yakın çevrenize, hem bütün Azerbaycan'ımıza, hem bütün insanlığa faydalı işler yaparsınız. Bu çok mühim bir şey. Çünkü sizler Azerbaycan'ın geleceğisiniz. Azerbaycan inkişaf ederken bu inkişaf prosesinde sizler de öz rolünüzü oynayacaksınız. Ben bu cihetlerle hanımıza muvaffakiyetler arzulayacağım. Bir iki cümle demek istiyorum ki bu mevzu gerçekten çok mühim. Bazı meselelerde bir iki saatte problemi halledemek olur. Bazen karar vermek sizin bir iki yılınıza mal olabilir ya da zamana ve zemine göre de biraz daha fazla olabilir. Mesela çok basit bir misal diyeyim. Bir kostüm almak için bir mağazaya gidersiniz. Kostümü giyer, bakarsınız, denersiniz. Kıymetini öğrenirsiniz, keyfiyetini öğrenirsiniz. Başkalarıyla mukayese edersiniz. Oysa ki bir kostüm, bir ayakkabı sizinle alakalı ne kadar istifade verebilir? Yani kaç yıl, bir yıl, iki yıl, üç yıl, imkanına göre, onun keyfiyetine göre. Fakat sizin şu anda vereceğiniz karar, alacağınız ihtisas, gideceğiniz üniversite, oranın alacağınız bilik, oranın hava havası sizin ne kadar bir geleceğinize tesir edecek? Bütün bir geleceğinize tesir edecek. Öyleyse bu mevzuda çok dikkatli olmalısınız. Gideceğiniz yerlerle bağlı, gideceğiniz üniversitelerle bağlı, alacağınız tahsille bağlı, seçtiğiniz ihtisasla bağlı öyle bir karar vermelisiniz ki bütün geleceğinizin kararında çok mühim rolü olduğunu bilmelisiniz. Ve bugün bütün imkanlardan istifade ederek, yani gidip bizzat Kafkas Üniversitesi'nde gördüğünüz gibi başka diğer üniversitelerde mümkünse görelim. Mümkün değilse gören arkadaşlarınızdan bilgi alın. Bu mevzuda en çok bilgi alacaklarınız da elbette ki sizin muallimlerinizdir, muallimelerinizdir. Çünkü siz hayatınızda birce defa
talebe kabul edilen komisyonun imtihanına girersiniz. Onlar her il sizin kimi şakipler, abiturient olsun diye hazırlaştırırlar. Onların bu yönündeki malumatları çoktur. Onlardan malumat, maslahat alarak arkadaşlarınızdan onların bacı kardeşleri, üniversitelerde okuyan bacı kardeşlerinden, kohum akrabanızdan maslahatlarını alarak bütün bunların hepsini bir yere yığcamlayıp hepsini bir yere koyup ondan sonra beraberce de ana atanızla, çevrenizle bir arada maslahatlaştıktan sonra karar verin. İnşallah isabet edersiniz. Ben hamınıza muvaffakiyetler arzu ediyorum ve bizim psikologumuzu davet ediyorum. Değerli bizim konaklarımız, bizim üniversitemize şeref getirdiniz, geldiniz. Bizim için de büyük sevinçli. Ben için hususuyla sevinçli. Çünkü ben de Kırdalan'ın sakiniye, Kırdalan Ümrer Mektebi'ni bitirmişim. Ve sizin karşınızda olmak benim için de büyük bir böyle sevinçtir. Burada Tünatil Merve'ni görürüm, çok sevinirim. Allah kalasın yedemlerinizi böyle hemşe feyir dilesin. İnşallah arz edirəm ki bizim üniversitemizi inşallah kazanasınız. Diğer üniversiteleri kazanasınız, kabul olasınız. Ve çok isterdim ki değerli, kıymetli bizim konaklarımız, güzel şahitler, abiturientler, Xırdalan Təhsil Şöbəsinin ümumiyyətlə müəllimləri, rəhbərliyi həqiqətən də uzun illər bütün həyatını, canlı, qanını, bütün varlığını həsr edən insanlar görürlər, onlar dərs edirlər, bizi kimi insanlar yetişdiriblər. Bu günlər mən indi sizin qarşınızdayam, psixolog olaraq çalışan bu universitetdə. Amma bu insanlar, yəni bir bizi kimi insanı yetişdirməklə nə qədər əziyyətlər çəkiblər. Və sevindirici hal odur ki, dəyərli uşaqlar, həyatda bu günləri siz ayrı-ayrı prizmalardan baxırsınız, amma bir prizma olmalıdır ki, siz bu evin, bu ölkənin vətəndaşısınız. Və ən böyük sevinc odur ki, siz bu günləri ən əziz valideynlərinizi və müəllimlərinizi sevindirməlisiniz. İnşallah ali məktəblərə qəbul olub, inşallah ali məktəbləri qazanır, o gözəl tələbə biletini alıb, hamını da o sevincinizlə bərabər hamını sevindirəsiniz. Mənim birinci arzum odur və xeyirdan da budur. İnanıram ki, inşallah bu gözəl müəllimlərinizin zəhmətini yerdə qoymaqdır. İndi uşaqlar, keçək mətləbə. Bugünkü görüşümüz, əlbəttə ki, mən belə gözləmirdim, maşallah, birdən-birə bütün Xırdalan məktəbləri hamısı gəlib, bu sevincdir. Və sevindirici haldır, təbii ki, biz görüşəndə biraz istəsə görüşürük, bəzən olur. Şimdi inşallah düşünürəm ki, yaxın gələcəkdə bu yenə belə olar. Amma bugünkü görüşümüzün əsas mahiyyəti abituriyent psixologiyasını biraz sizə izah eləmək. Biraz vaxtınızı alacağım, biraz danışacağım, amma dəyərli uşaqlar, istərdik elektro diqqətli cəmləyəsiniz, konsentrə olasınız və söylədiyimiz şeyləri özünüz üçün bir yer qeyd edəsiniz, yazasınız, yazınıza qalsın. Tamam değerli uşaqlar, dikkatimizi cəmləyək və inşallah bu minvalla devam edəyək. Birinci, abituriyentə nə lazımdır? Abituriyent ömrünüzün şahidi ola bilir və yaxud da üniversite bitirib, məktəbi bitirib, məzun olub, amma qəbul olmayan da ola bilir bildiyiniz kimi. Abituriyent psixolojisi baxımından sizə söyləyəcəyiniz bəzi hususlar var, onları nəzərə alıb qeyd edəsəz daha yaxşı olar deyə düşünürəm. Və bunun üçün də nə etmək lazımdır? Abituriyent üçün birinci növbədə bildiyiniz kimi ixtisas seçimində diqqətli və qərarlı olmaq. Abituriyent olan şəxs ixtisas seçimində çox diqqətli olmalıdır. Seçdiyi ixtisası ümumiyyətlə əvvəlcədən
belediyenin beyninden, düşüncesinden hazırlanmalıdır, bişirmelidir. Ne hansı kısası seçim, ne için seçtim? Ben sana görürsen ki uşaqların ortak balları, mesela birinci grup seviyesinde olan uşaqlar, mesela riyaziyatı, fizikayı, kimyadır, ortalama seviyelerin üstünlüğü teşkil edildiğine göre düşünürler ki dördüncü grupa verebilirler. Uşaqlar, biz dikkat edelim, danışmayan, dikkat edelim. Birinci grupa vermek isteyen uşaq fikirleşir ki, benim fizikam əla, kimyam əla, riyaziyatım yaxşı. Dördüncü grupa versem, demeli, həkimlik belə deyək, düşüncəsiylə arzusuna xəyalan qurub düşünürük 4-cü qruba versə uyğun bir bal toplaya bilər. O burada yanılır. Yanılma nədən ibarətdir? Birinci qrupun verdiyi, göstərdiyi o realist dərəcəsi, yəni qiymətlənmə dərəcəsi ilə 4-cü qrupun qoyulan o limit dərəcələri arasında fərq çoxdur. Ona görə də əgər sənin bazan, potensialın 1-ci qrupa uyğundursa, yəni sən ümumi bir belə deyək, nisbi bal seçirsənsə, nisbi bal qəbul edib qazana bilirsənsə, birinci qrupun olan uşaqları təbii ki, başqa bir fikir dəyişmədən, yəni belə deyək, qətiyyətsizliyə düşməyə ehtiyac yox. Yəni müəllimlə, müəllimlərlə söhbət edib bir məsləhətləşib, valideynlə eyni məsləhətləşib qərar verə bilər. Bəzən valideyn deyir ki, sən məsələn yaxşı oxuyursan, birinci qrupun yəni riyaziyyatı fizikan yaxşıdır, kimya yaxşıdır, ver elə 4-cü qrupa. Və burada uşaq yanılır və 4-cü qrupa getdikdə həmin o balı toplaya bilmir. Ona görə dəyərli uşaqlar, fikirlərinizdə çalışın, qətiyyətli və qərarlı olun ki, və siz sabahları sonra o böyük bir xəyal qırıqlığına düşməyəsiniz. Birinci qrupun potensialı sizdə varsa, demək ki, onun nisbi balı siz zaman-zaman toplamışsınızsa, demək ki, onu sonradan dəyişib dördə addım atmanıza ehtiyac yoxdur, bunu bilin. İkinci qrupda eyni ilə ixtisas seçimində uşaqların çox böyük belə sıxıntıları olur. Eyni ilə yenə birinci qrupda, məsələn, onun riyaziyyatı yaxşıdırsa, fikirləşir ikinci qrupda riyaziyyatın, yəni birinci qrupa görə fikirləşir, amma ikinci qrupu düşünmür ki, onun ikinci qrupa verdiyi riyazi səviyyə birincisindən qat-qat fərqli olur, qoyulan sualların tələb olunan limitin cavabı. Mənim sizdən xahişim budur ki, dəyərli uşaqlar, İxtisas seçimi sizin üçün belə kiçik bir şey deyil. O sizin artıq həyatınızı, sizin qədərinizi yazan bir şeydir. Yəni sən ixtisas seçimində səhvə yolu edinsə, ali məktəbə qəbul oldun və istəmədiyin, seçmədiyin, könlün istəmədiyin ixtisas oldursa, o 4 il o bakalavrı sən boş-boşuna oxuyacaqsan və boş-boşuna gidib gələcəksən, zamanları vaxtını öldürəcəksən. Və bu da sonu da faydasız olacaq. Ona görə elə ixtisas seçin ki, o sizin həm könlünüzə, həm ruhunuza, həm də sizin sabahlar oradan ailənizə, özünüzün şəxsiyyətiniz üçün, bir kariyeriniz üçün sürək qazanacaq bir şey olsun. Və bu çox önəmlidir. İxtisas seçimində mən deyərdim ki, dəyərli uşaqlar, abituriyentlər çox-çox sizdən xahiş edirdim. Müəllimlərinizlə, valideyninizlə, yəni bunu bir psixoloji təzyiq şəklində yox, ümumi bir söhbət şəklində araşdırıb, öyrənib, təhlil etdikdən sonra qərar verəsiniz. Bu bir. İkinci, söyləmək istədiyim önəmli şey məqsədləriniz burada çox önəmlidir. Yəni məqsəd sizi hara aparır, nəyi düşündürür, nə istəyirsiniz? Yəni ali məktəbə girmək, o demək deyil ki, mən də institutda hazırlaşıram, mən də institutda girdim, mən də məsələn deyək ki, bu institutu qazanacam, bu qonşunun uşağı girib, mən də girim, başqasının əsliyi döyürəm. Bu kimi prinsiplər aldığında fikirləşmək yox, əslində fikirləşmək bəli, mən inşallah ali məktəbə girəcəyəm. Məqsədlərim budur ki, ölkəyə və cəmiyyətə, insanlara faydalı olun və əldə edin biliklərindən də yaxşı istifadə edə bilin. İnsan ümumiyyətlə biraz bəzi məsələlərdə dar düşüncəli olur. Yəni dar düşüncəyə malik olan insanlar əlbəttə ki, sonradan çox böyük problemlərlə qarşılaşa bilirlər. Bu məsələləri biraz geniş düşüncədən, geniş dünya görüşü baxımından yanaşmaq lazımdır deyə düşünürəm. Dəyərli uşaqlar, indi qeyd edəcəyiniz şey planlı çalışmada abituriyent ümumiyyətlə birinci növbədə bir özü üçün belə bir A bəndi çizib düşünməlidir, altına fərq çəkərək ki, planlı çalışmaq lazımdır. Əlbəttə biz indi ilin elə bir vaxtında sizlə görüşdük ki, çox qısa bir zaman qalıb inşallah orta məktəbi bitirəcəksiniz və ali məktəbə qədəm qoyacaqsınız. Bu qısa bir zamanda əlbəttə Hüseyin müəllimin söylədikləri bu dəqiqə siz onu copy-paste edib yadınızda saxlaya bilməzsiniz. Bu biraz sizi yora bilər. Amma sizə bir istiqamət, sizə bir kömək, dəstək olmaq adına fikirləşirəm ki, planlı çalışmaq üçün nələrə diqqət eləyəsiniz.